Hollandiyanın keçmiş baş naziri Dries Van Agt həyat yoldaşı Yevgeniya ilə evtanaziya yolu ilə həyatlarına son qoyublar. 93 yaşlı cütlüyü ağır xəstəlikdən əziyyət çəkirmiş. Həyat yoldaşına ömür boyu sevgilim deyən sabiq nazir son nəfəsinə qədər xanımının əllərini ovucularında saxlayıb. Guardian xəbər verir ki, cütlük evtanaziyası ilə ilk dəfə 2020-ci ildə həyatına 26 nəfər son verib. Daha sonra növbəti ildə bu rəqəm 32-yə yüksəlib. 2022-ci ildə isə 58 cütlük eyni anda ölmək qərarı alıb. Xarici ölkələrdə evtanaziya, yəni ağır xəstəlikdən əziyyət çəkənlərin həyatına tibbi üsulla son qoymaq qanuni olsa da, Azərbaycanda qadağandır. Bəs siz, xəstə insanların bu üsulla öldürülməsi barədə nə düşünürsünüz?